Sən bunu anında deməlisən. Namazdan sonra deməyin heç onun öz yeri var, amma namaz əsnasında deməlisən onu. Gördünsə ki, imam oxuyur, hər hansı bir surada xəta elədi. Bu olan şeydir yəni. Ola bilsin insan unudur və yaxud da ayələri qarışdırır. Ola bilər bu. Ona görə sünnədə gələn odur ki, imam xəta elədisə, anındakən imamın yanlışını arxadan bir nəfər düzəltməlidir. Bu lazım olan budur. Əgər yox, düzəltmədinsə, yəni düzələməmiş olursan, sünnəyə müxalif çıxmış olursan. Ən azından bunu bilməlisən ki, mütləq düzəltmək lazımdır. Yox, əgər uzaqdasansa, səsin çatmırsa imama, onda namazdan sonra bildirirsən ki, filan yerdə xəta elədin. İxlasla.com saytı tərəfindən təqdim olundu.